İyul bitir, gəl baxaq avqustun enerjisi necə olacaq? Avqust ayı sənin üçün hansı enerjidə olacaqsan? Gəl bunlara baxaq. Avqust ayının ümumi enerjisi necə olacaq? Gəl buna baxaq. O, 2 kart çıxdı, okey. Sevgi ilə əlaqədar münasibəti olanlar üçün hansı enerjidə olacaq? Münasibəti olmayanlar üçün hansı enerjidə olacaq? İşlə əlaqədar, maddiyyatla əlaqədar, işi olanlar üçün hansı enerjidə olacaq? İşi olmayanlar üçün hansı enerjidə olacaq? Görürsünüz, hamınızı düşünürəm. Okey, gəl baxaq birinci. Ümumilikdə avqust ayı hansı enerjidə olacaq? Kartı çıxarda bilsəm. Okey. Ümumi olaraq stabil bir enerjidə keçir. Yəni yeni bir yollar, yeni bir planlar, yaradıcılığının daha çox belə deyim də planlarının hərəkətə keçməyi ilə əlaqədar olan bir durum olacaq burada. Bəziləriniz belə deyim də belə deyim, sənətlə əlaqədar və yaxud da ki, hardansa xəbər gözləyirsinizsə, rəsmi bir məlumat, rəsmi bir sənət və s. ədalətlə əlaqədar, ədalətsizlik yaşadığın bir durum varsa, bununla əlaqədar, yəni askıda qalmış bir məsələ varsa, onun həlli olacaq sənin üçün. Gizli olan məqamlar ortaya çıxacaq. Alınmayan bir işin varsa, bu işin nə üçün alınmadığı artıq ortaya çıxacaq nəhayət ki və biləcəksən. Okey, sevgi enerjisi necə olacaq? Münasibəti olanlar üçün necə olacaq? Münasibəti olanlar üçün sevgi enerjisi bir məsələni həlli olacaq, bir danışıq olacaq. Bir danışıq, bir məsələnin həlli, arada olan inciliyin həlli, belə deyim də, konkret qərar veriləcək. Bu qərardan sonra bəziləriniz yeni yola çıxacaqsınız, bəziləriniz tam olaraq bitiş çıxır. Çünki burada konkret qərar və o qərardan sonra, yəni bir danışıq və o danışıqdan sonra artıq həll olacaq. Yəni bitirmək istəyənlər konkret olaraq danışıb bitirəcəklər, amma düzəlmək istəyənlər, münasibəti bərpa eləmək istəyənlər də yeni bir şans veriləcək münasibətə. Belə bir şey çıxır. Münasibəti olmayanlar üçün hansı enerjidə olacaq? Münasibəti olmayanlar bu ay sadəcə olaraq seçimlərdə olacaqsınız. Avqust ayı münasibəti olmayanlar üçün sevgi ilə əlaqədar hansı enerji olacaq? Belə deyim də, keçmişdən olan bir insanın ləlöyün formada qayıtmağı ola bilər, tutaq ki. Və burada belə deyim, münasibəti olmayanlar konkret olaraq bir qərar veriblər, stabil olmayan, stabil münasibət vəd verməyən heç bir ilişkiləri qəbul etməyəcəksiniz. Avqust ayı sadəcə seçim olacaq, yəni seçim və stabil olmayanları elə bil ki, next deyə seçə bilərsiniz. Çünki artıq konkret bir qərar verirsiniz və o qərar üzərində addımlayacaqsınız. Okey, pulla əlaqədar, işlə əlaqədar, işi olanlar üçün necə çıxır? İşi olanlar üçün avqustda bir gərginlik, narahatçılığınız var. Amma bu narahatçılığınız, mən sizə deyim ki, boş narahatçılıqdır. Çünki əslində bir situasiya ortaya çıxacaq və görəcəksiniz ki, bu məsələnin əslində gözünüzdə çox böyütmüsünüz. Yenə də deyirəm, sizin sözünüzü kimsə danışa bilər, sizlə əlaqədar kimsə, belə deyim də, söz-söhbət gəzdirə bilər. Bu məsələni həll edəcəksiniz və güc sizin olacaq. Belə deyim, işdə hansısa söz gəzdirən və yaxud da ki, mane olmaq istəyən insan varsa, onunla əlaqədar məsələnizi həll edəcəksiniz. İşi olmayanlar üçün nə gözlənilir? İşi olmayanlar üçün bu avqust ayında iş durumu, maddiyyat durumu necə olacaq? İş durumu, maddiyyat durumu. Təklif gələcək sizə, bir təklif və yaxud da ki, 2 insandan təklif gələcək. Onlardan biri yalandan boşuna vəd verir, ona inanmayın. İkinci təklif amma yaxşı ola bilər və yaxud da ki, özünüzdə axtarsa keçin. Çünki ay sənə iş tapacam, ay belə həll eləyəcəm deyən boşuna vəddir burada. Belə bir şey çıxır. Okey, gəl baxaq yenilik nə olacaq? Mən kartları qarışdırana qədər vaxt çox gedir. Gəl bir də bunu dayandırım. Kartları yığdım. Suallarımıza davam eləyirik. Avqust ayında ümumiyyətlə ən böyük yenilik nə olacaq? Sənin həyatında ən böyük yenilik nə olacaq? Ən böyük yenilik nə olacaq? Və özünü nədən və ya kimdən qorumalısan və ay sonu hansı enerji olacaq? Ən böyük yenilik avqust ayında sənin üçün nə olacaq? Ən böyük yenilik keçmişlə əlaqədar bir mübarizən var. O mübarizəni buraxacaqsan. Bir insanla mübahisən ola bilər və o mübahisəni bitirəcəksən. Ən böyük yenilik olacaq ki, uzun çəkən bir mübahisənin artıq sonuna gələcəksən. Belə bir şey var. Özünü nədən və kimdən qorumalısan?
Özünü bilirsən nədən? Özünü elə özündən qorumalısan. Hər kəsə çox şey danışmaqdan, hər kəsə çox şey paylaşmaqdan, hər kəsə çox aşıq enerjide olmaqdan özünü qorumalısan. Kartlar sadəcə bunu deyir. Bax, öz enerji sahəni, özünü qorumalısan. Münasibətini, maddi durumunu hər kəsə danışmalı deyilsən və burada bir qadın var. O qadından da sənə hansısa bir addım ola bilər. O qadından da özünü qorumalısan. Ay sonu hansı enerjide olacaqsan, o ay sonu çox belə deyim də pozitiv bir enerjide olacaqsan ay sonu. Sevinmiş bir şəkildə, rahat bir şəkildə çıxacaqsan ay sonu, avqust ayında. Ay sonu hansı enerjide olacaqsan, ümumi enerjin stabil olacaq. Burada yenə deyim, hansısa bir prosedurlar eləmək istəyirsinizsə, ona eləyəcəksiniz. Maddiyyatla əlaqədar stabil, demirəm partlayış, yüksəliş, belə bir şey olacaq. Yox, sadəcə olaraq deyəcəksən ki, hə, bu ay şükür ki, xeyirlisiyle yola verdim. Bu qədər aldım, qəbul edim. Yaz ətraflı baxım üçünsə profilimdəki nömrə ilə əlaqə saxla.